Baxın deyə ey insanlar sizə bir məsəl çəkli onu dinləyin altı bu Quran kəndi. Şübhəsiz Allahdan başqa ibadət etdikləriniz bir milçək belə yarada bilməzlər. Hətta bunun üçün bir yerə yığılsalar belə, əgər milçək onlardan bir şey götürüb aparsa, bunu ondan geri ala bilməzlər. Bunu etmək istəyəndə aciz, istənəndə aciz. Yəni hər hansı belanın qarşısını almaq falçılarla, göz muncuğu ilə, cadu ilə alınmaz. Allah şərik koşuman alınmaz. Baxın nə deyib Peyğəmbərimə səllalləm Təmimə asana, təmim nədir? Qorunmaq üçün gedir falçının yanına, göz muncuğu boyunbağı içərisinə güya nəsə yazırlar. Təmimə asana Allah xeyirli sonluq verməsin. Peyğəmbərimiz səllalləm bədd olub onlara. Göz muncuğu gəzirlənə Allah rahatlıq nəsib etməsin deyib Peyğəmbərimiz səllalləm. Çünki nəyə görə qəlbinə ona bağlayırsan? Göz muncuqları ərəblərin, uşaqların boynuna taxdığı muncuqlardır. Onlardan qalib bu. Olar muncuqlar uşaqların nazərdən qorunduğunu guman edirlər. Lakin İslam bütün bunların boş bir şeydir olduğunu dedi ki, kim təmimət tilsim assa şirkit, şirk etmiş olur deyir peyğəmbərimiz sallallahu aləyhə və salləm. Yəni göz muncuğu, həmayil dillə, talisman, tilsim bunlar nədir? Qadağandır. Uşaqların boynundan asırlar, sonra deyir ki, uşağım niyə ağlayır, uşağım niyə pis olur? Əgər Allah sənə bir zərər yetirsə, səni ondan Allahdan başqa heç kəsə qurtara bilməz. Əgər Allah sənə bir xeyir diləsə, heç kəs onun nemətinə mane ola bilməz. Ona görə insan qəlbini ancaq Allaha bağla.